Axşamınız xeyir olsun, hörmətli tamaşaçılar. Bazar ertəsidir, sizi futbolumuz verilişində görməkdən şadıq. Bugün biz Azərbaycan futbolu üçün yetərincə maraqlı və müsbət şəkildə keçmiş ötən həftənin hadisələrini müzakirə edəcəyik və əlbəttə ki, verilişə Qarabağdan söz açmaqla başlayacağıq və qonaqlarımızı sizə təqdim etmək istəyirəm. İdman ekspertimiz Elnur Əşrəfoğlu və bundan sonra daimi ekspertimiz olacaq Sportal AS saytının rəhbəri Emin Abbasov. Qarabağ 8-ci mövsüm ardıcıl olaraq Avrokubokların qrup mərhələsinə vəsiqə qazandı. Bu dəfə playoff mərhələsində Ağdamlılar Aberdini üstələdilər. Bakıda 1-0 hesablı qələbənin ardınca Şotlandiyada öz təcrübələri və daha yaxşı meydança amilindən yararlanaraq Qarabağ 3-1 hesabı ilə daha parlaq qələbə qazandı. Və bu qələbə həm də ona görə əhəmiyyətlidir ki, Qarabağ ilk dəfədir ki, Ağdamın işğaldan azad edilməsindən sonra Avrokuboklara artıq məcburi köçkün, qaçqın statusunda olmayan bir komanda kimi qatılır. Və elə Elnur bəy, sizin fikirlərinizi bilmək istəyərdik. Qarabağın növbəti uğuru ilə bağlı. Necə deyərlər, Qarabağ futbolumuzun simasını qorudu yenə. Oktay, yaxşı vurğuladın, meydança amili. Yəni, ilk öncə Qarabağ klubunu təbrik etmək lazımdır. Futbolçuları, məşqçiləri, klub rəhbərliyini, bütün Qarabağ azarkeşlərini və bütün Qarabağ camiyəsini təbrik etmək lazımdır. Böyük uğurdur. Və meydança amilini nəyə görə vurğuluyuram? Xatırlayırsınızsa, ilk görüşdən sonra məhz Aberdinin baş məşqçisi və yaxud da Aberdini klubunun rəhbərliyi meydançanı bəhanə gətirmişlər ki, yəni pis vəziyyətə görə onlar oyunlarını göstərə bilmədilər və nəticədə minimal hesabla məğlub oldular və Şotlandiyada bu məğlubiyyətin əvəzini çıxacağını söylədilər. Təkrar görüşdən sonra da, səhv etməmsə, Aberdinin baş məşqçisi bildirdi ki, yaxşı ki, biz Bakıda daha pis vəziyyətdə olan meydançada oynadıq, yoxsa orada daha böyük hesablı məğlubiyyətə uğrayardıq. Yəni, bu onu göstərir ki, Qarabağ həm Bakıdakı meydança, həm rəqib meydançasındakı oyuna çox yaxşı hazırlaşmışdı. Və Qurban Qurbanov ilk oyundan sonra da bildirirdi ki, biz meydança amilinə görə oyunumuzu qurmuşuq Bakıdakı. Və təkrar da oyunda görsəndi ki, məhz bu stadionun amilinə görə də komanda öz oyununu qurub. Sistem var komandada və bu sistem artıq 8-ci ildir ki, Qarabağı Avrokubokların qrup mərhələsinə daşıyır. Və sizi inandırım ki, hətta bu mövsüm, baxmayaraq ki, əvvəlki mövsümlərdən heç də güclü deyildi Qarabağ. Ancaq Avroliqada oynasaydı da belə, Avroliqanın qrup mərhələsinə vəsiqə qazanacaqdı. Yəni, bu mənim fikrimdir. Yeri gəlmişkən, bu dəfə Qarabağ mübarizəyə adəti üzrə son 7 ili nəzərə alsaq, Çempionlar Liqasından deyil, məhz Konferans Liqasından başladı. Emin bəy, necə düşünürsünüz, Qarabağın bu dəfə çempion olmaması komandanı ayıltdı. Yəni, belə bir deyimlə razısızmı? Ümumiyyətlə, ondan başlayaq ki, Qarabağın Avrokubok mentaliteti var. Bu çox vacib amildir. Komanda var çempionatda gələr, bir mövsümü yaxşı oynayar. Yəqin ki, bunun söhbətin davamında Neftçi gəlib elə bu barədə danışacaq. Mən amma paralelləşdirmək istəmirəm Neftçi ilə Qarabağı. Amma dediyim odur ki, Avrokubok mentaliteti çox vacib olan şeydir. Təcrübəsi çox önəmli amildir. Və ötən həftəni mənə görə Qarabağın bu zəfərindən sonra ən yaxşı təsvir eləyən Qarabağın sabiq futbolçusu Rəşad Sadıqov oldu. Öz Instagram hesabından belə bir paylaşım elədi ki, Azərbaycan futbolunun yükünü çiyinlərində daşıyan hocamız. Həqiqətən də bugün düz vurğuladınız, Qarabağ Azərbaycan futbolunun simasını qoruyub saxladı və həmişəkindən fərqli olaraq bu dəfə ilk mərhələdən başlayaraq gedib qruplara adladı. Bu çox yaxşı göstərici idi. Aberdinlə konkret oyuna gəlincə hiss olunurdu ki, Şotland klubu çox istəklə, əzmlə başlamışdı oyuna və ilk dəqiqələrdən yuxarıda, yüksəkdə artıq pressing eləməyə başlamışdı. Birinci zonada sıxırdı artıq Qarabağa imkan vermirdi müdafiədən çıxmağa. Amma burada yenə Qurban Qurbanovun məşqçilik işi, Qarabağın futbolçularının təcrübəsi, soyuqqanlığı həmin o pressingi adlayıb artıq öz hücumlarını quraraq tez o qolları vurdular və layiqli qələbəni qazandılar. Onu Elnur bəy də vurğuladı ki, oyundan sonra hətta acı etirafı da eləyə bilib Aberdinin məşqçisi. Burada bir neçə diqqət etməli nüans var. Birincisi, Qarabağ Aberdinlə oyuna 7 yerli futbolçu ilə çıxmışdı. Bu birbaşa həm də milli komanda üçün bir töhfədir. Çünki əgər yerli futbolçular beynəlxalq arenada, Avropa oyunlarında bu cür
klublara qarşı, Şotland klubları olsun, istər Kipr və başqa ölkələrin komandalarına qarşı oynayırlarsa, bu o deməkdir ki, mövsüm boyu artıq beynəlxalq oyun təcrübəsini də qoruyub saxlayırlar. Bu, millidə də onların xeyrinə dəyə bilər. Digər tərəfdən sayları kifayət qədər çoxdur. Bilirik ki, 9 nəfər Qarabağdan milli komandaya cəlb olunub, 2 nəfər zədəlidir, Elnur Cəfər Quliyev və Bədavi Hüseynov. Və haradan baxsan artıq və qapçı Emil Balayev də çağırılmayıb. Ya, faktiki 12 milli üzvü var Qarabağın, demək olar konkret bir heyətdir. Bu baxımdan da düşünürəm ki, Azərbaycan futboluna böyük töhfələri var və sevinmək qalır bizə. Çünki ardıcıl 8 mövsüm qruplarda oynamaq. Bilmirəm, bu statistikanı dəqiq araşdırıblar ya araşdırmayıblar, amma təsnifatlardan başlayıb qruplara adlayan 8 dəfə komandanı mən xatırlamıram açığı. Ola bilər ki, indi top liqaların komandaları birbaşa qruplara adlayırlar, bu başqa şeydir. Amma bizim tip ölkələr hansılar ki, təsnifatlarda iştirak eləməlidirlər, təsnifatlarda iştirakdan sonra qruplara düşməlidirlər, belə bir nümunə mən görmürəm. Biraz təəssüfləndiyim məqam var. Mən Qarabağın bu ilki oyunlarına baxıram. İstər Avrokubok oyunları olsun, istər çempionatda keçirdiyi maçlar olsun. Bütün oyunlara cəmi 3 gol bıraxıblar qapılarından və hər üçü penaltidən. Oyundan qapılarında hələ ki gol görməyiblər. Demək olar ki, Avrokubok oyunlarında belə qapıları önündə tək-tük təhlükəli epizod yaranıb. Bu mövsüm elə bil daha etibarlı oynayırlar müdafiədə. Yeni transferlər mənə elə gəlir ki, uğurlu olmalıdırlar, çünki mən baxıram. Artıq uyğunlaşıblar. Uyğunlaşırlar, hətta yeni gələn hücumçu belə İbrahima oynayaraq gəlib Qarabağa, Norveç çempionatı bilirsiniz, davam eləyir. Ona görə elə bir neçə dəqiqə Səbayanla oyunda olması da göstərdi ki, pis formada deyil. Yeni transferlərdən Kadi də özünü doğrudur, Qaspar pis görünmədi. Səbayla oyunda mən baxdım, kifayət qədər özünə xas keyfiyyətləri var. Sonra emin bizim uşaqlardan Abbasla Toral çox yaxşı oynadılar yəni, Şotlandiyada. Abbas düzdür, biraz yaşı çoxdur, amma Abbas hələ bu formada olmayıb. Mən deyərdim ki, bugün əla bir forma yığıb. Toral göz qabağında böyüyür, adam baxır, sevinir. İsmail artıq sanki limit oyuncusundan milli komanda oyuncusuna qədər böyüyüb və fikrimi yuvarlaqlaşdırsam, Qarabağın Qurban Qurbanovun deyə, çünki Qarabağ, bu Qarabağ məhz Qurban Qurbanovun şah əsəridir. Azərbaycan futboluna hər tərəfli verdiyi töhfə çox böyükdür və Mahir Əmirəlinin bu həftə dubl eləyib legiyanı qruplara daşımasını da bura əlavə eləsə, hərçənd ki, verişimizin gedişində yəqin ki, bu barədə danışacaq. Bəli, daha ətraflı bu, ümumən, Qarabağın simasında Azərbaycan futbolunda böyük bir işlərin görüntüsüdür. Və məhz yəqin ki, Qurban Qurbanovun və Qarabağ klubunun sayəsində bugün Qarabağın Aberdin üzərində qələbəsi bizim üçün fantastik bir nəticə sayılmır. Ancaq əslində Celtic Rangers-ı çıxsaq, Şotlandiyada yetərincə köklü, böyük tarixə malik bir komandadır Aberdin və bugün Qarabağ onları həm evdə, həm səfərdə məğlub edir və Şotland azarkeşlərin alqışlarını qazanır. Həqiqətən də böyük bir nailiyyətdir bizim burada üçün. Vacib, yenə deyirəm, nüans var, biraz təkrarçılıq olmasın. 7 azərbaycanlı ilə deyək ki, çıxırsan rəqibin qarşısına. Toral Bayramov kimi gənc bir futbolçu gol vurur. İsmail oynayır orada. Bugün digər yerli futbolçularımız baxırsan ki, necə gözəl oyun sərgiləyir. Yəni, komandada vahid iş getmirsə, 1-2 nəfər o komandanı xilas eləyə bilməz. Və biz bunu başqa nümunələrdə görmüşük. Hə, nəsə götürər topu, özü bir 3-5 nəfəri alladar, nəsə eləməyə çalışar. Amma, fərdi ustalı sayısında, bəli. Amma Qarabağın o günkü oyununda mən yenə vurğuluyuram. İlk dəqiqələrdən ki, o presingin altından çıxa bildilər, bax, qələbə orada başladı. Qələbəyə gedən yol oradan başladı. Həm deyimin, Böyük Britaniyada futbol maçlarında yəqin ki, olmuşsan. Bəli. Yəni, həm İngiltərədə, həm Şotlandiyada bir atmosfer var. O stadiona daxil olanda artıq bir psixoloji bariyer var və bu psixoloji bariyeri Qarabağ yaxşı açdı. Yəni, baxmayaraq ki, komanda niyyətində gənc futbolçular da vardı. Yəni, heç bir, deyərdim ki, sınmadılar və bu ilk dəqiqələrdən təzyiq oldu Şotlandlar tərəfindən. Bunu gözləyirdi Qurban Qurbanovda və buna baxmayaraq çox yaxşı hazırlaşmışlar. Əsasən də biz bilirik ki, İngilislərə xas Britaniyalılar ikinci mərtəbədə, hündür toplarda daha yaxşı oynayırlar. Bunun da qarşısı alınmışdı həm Bakıdakı oyunda, həm Şotlandiyadakı oyunda. İmkan vermədilər ki, künc zərbələrindən və yaxud da cərmə zərbələrindən hansısa təhlükəli anlar yaşansın qapı qarşısında. Həqiqətən də Qarabağın futbolçuları bugün təcrübəli sözünü haqq edirlər rəqib tərəfdən və Qarabağın qısaca olaraq Konferans Liqasında rəqiblərini də dəyərləndirməyinizi istəyərdik.
Burada onu qeyd etmək lazımdır ki, məsələn, Şotlandiyalı futbolçular özlərində güc tapıb, Qarabağın daha güclü tərəf, daha təcrübəli tərəf olduğunu söyləyə bildilər. Ancaq Qarabağa rəqib olmuş Basel komandasının baş məşqçisi Patrick Rahmen bildirib ki, o püşkatmanın nəticələrindən narazıdır və onlar istəyərdilər ki, Qarabağ, Kayrat və Amoniyadan savayı, yəni daha güclü rəqiblərlə qarşılaşsınlar. Əlbəttə bu sözlərdən sonra hamımız istəyərdik ki, Qarabağ konferans liqasına öz istəyirəm. Baxdıqda görürük ki, orada kifayət qədər güclü komandalar var. Yəni güclü çempionatların yaxşı komandaları var. Biz bunu görürük. İndi sadəcə olaraq Basel səhv etmirəmsə səbətdə birinci komanda kimi nəzərə tutulmuşdu. Və ona görə də Basel-ə belə rəqiblər düşməlidir. Ancaq biz bugün onu bildirək ki, Basel heç də özünün yaxşı günlərini yaşamır. Yəni Basel bir 10-15 il əvvəlki Basel deyil. Hansı ki, Avropanın nəhəng klublarına qarşı da oynayırdılar. Həm çempionatlarında artıq liderliyi neçə ildir veriblər onlar Young Boys komandasına. Və o baxımdan da elə məhz Basel-lə görüşdə baş məşqçinin dediyi bu fikirləri də Qarabağ necə deyərlər, cavabını verməlidir öz oyunu ilə. Və mən buna inanıram. Sadəcə olaraq indi Bakıdakı oyunlar hansı meydançada keçiriləcək? Bu məsələ bir qədər... Ümumiyyətlə, biraz əlavə edeyim. Müzakirə vardı, çünki Qarabağın mətbuat katibi Gündüz Abbaszadə belə bir açıqlama vermişdi ki, biz UEFA-dan xahiş eləyəcəyik ki, bizim ilk oyunlarımızı səfərə salsınlar ki, meydançanı düzəltmək üçün bir vaxtımız olsun əlimizdə. Amma təqvim açıqlandı ki, birinci oyun Bakıdadır. Bəli, Basel-lə Bakıdadır. Həm də demin, ümumiyyətlə, o meydançanın hər il belə mövsümdə, yəni bu aylarda, iyul-avqust aylarında, sentyabr aylarında böyük problemləri olur. Yəni, biz bunu neçə illərdir görürük. Bu, son bir ilin, iki ilin, üç ilin problemləri deyil. Hətta xatırlayırsınız, elə mənim o işlədiyim dövrlərdə də, nefçi vaxtında da biz məhz meydança amilinə görə o vaxt partizan səddini kəsə bilmədik. Çünki komanda niyyətində texnikalı futbolçular olduqda artıq bu cür meydançada oyun göstərmək, yəni qələbə qazanmaq çox çətin olur. O vaxtda bilirsiniz, Neftçi niyyətində Flavinho, Bobay kimi texnikalı futbolçular vardı və o futbolçulara çox çətin olur bu cür meydançada oynamaq. O baxımdan baxmayaraq ki, iki oyuna Qarabağ Qurban Qurbanov hazırladı bu meydan şamilinə görə. Ancaq burada bir qədər çətin olacaq. Çünki indi Basel-ə çıxsaq, Amoniya və yaxud da Kayrat bəlkə də bu cür meydançalara uyğunlaşmış bir komandadır. Yəni, daha çox fiziki cəhətdən daha çox üstünlüyü var. O baxımdan burada çətinlik çəkə bilər Qarabağ. Məncə, meydanla bağlı müraciət də olmalıdır. Elə, bəlkə də Baksilarena da oynaya bilərlər, əgər UEFA qəbulləsə. İndi Olimpiya stadionunda bilmirəm, indi yəqin hansısa qərarlar klub tərəfindən verilir. Qarabağla Neftçinin hazırki münasibətləri nəzərə alaraq, hər halda yəqin ki, Qarabağ bu Azərbaycan futbolunun xeyri naminədir. Məncə, yəni hansısa güzəşdə gedirlər və yaxud da kömək olunlar. Mən maraqlısı odur ki, olaraq, əvvəldən stadionlar yox, burada. Burada əgər fikrim üzr istəyirəm biraz yayında, çünki Qarabağın o təqviminə baxırdım. Əgər məsələ meydançıdan gedirsə, bu əvvəldən sifariş verilməlidir. Sadəcə olaraq müəyyən güzəşlərə gedilir sonra. Məncə alternativ stadion adı verilə bilər. Ola bilər ki, Bakı Olimpiya stadionu adı verilib ya verilməyib, bunu araşdırmaq lazımdır. Mən istəyirəm bir də qrupa mən toxunum, öz fikirlərimi, qeydlərimi aparmışam. Birincisi, Qarabağın 3 rəqibindən ikisi ölkə çempionlarıdır. Bu Kayratdır və Amoniyadır. Buradan başlayaq. Kayrat təsəvvürlə Maccabi Hayfanı mübarizədən kənarlaşdırmış komandadır Çempionlar Liqasının ilk mərhələsində. Digər tərəfdən Amoniya özü də, yəni Kipr çempionatı, bugün bilirsiniz, 13-15-ci yerlərdə də hələ mövsüm bitməyib deyə müəyyən reyting sıralamasında çempionatın yeri dəyişə bilər, amma Azərbaycan çempionatı hardasa artıq 30-cu yerə qədər gəlib düşüb. Yəni, fərq böyüdü çempionatların fərqi. Basel-ə gəlincə isə Basel bura gələn yolda qruplara, bilirsiniz, o da Konferans Liqasından başlamışdı, ikinci mərhələdən. Uypeşti məğlub eləyib, Hammerbunu məğlub eləyib, ümumiyyətlə keçirdiyi 6 maçın hamısında qələbə qazanıb. Amma mən Elnur bəyin fikrinə qatdıram ki, Basel əvvəlki Basel deyil, o əzəmətinə görə Qarabağ mübarizə apara bilər, amma bir də Basel-in baş məşqçisinin fikirlərinə qatılıram ki, istər Qarabağ olsun, istər Amoniya, istər Kayrat, yəni oynayan komandalardır və bu qrupda mənə elə gəlir ki, çox gərgin mübarizə gedəcək. Amma buna baxmayaraq mən elə düşünürəm ki, Qarabağın təcrübəsi yol verir ki, bu dəfə qrupdan çıxsınlar. Bir haşiyə demək istəyirəm, Şerif barədə biraz uzun uzadı müzakirələr getdi bu həftə ki, bəs Şerif getdi. Avroliqanın qrupuna düşdü, biz oradan kənarda qaldıq. Birincisi, bu subyektiv fikrimdir. Mənə elə gəlir, Qarabağ bu il Çempionlar Liqası xətti ilə başlasaydı, Avropa Liqasının qrupuna düşə bilərdi.
Amma bu biraz, yenə deyirəm, təxəyyüldür, çünki dəqiq nəsə demək olmur, bu baş verməmiş bir hadisədir. Amma Şerifə gəlincə, dəfələrlə Qarabağ məhz Şerifi dayandırıb Avrokuboklarda. Burada bir vacib nüans var, istəyirəm tamaşaçılar da bunu bilsin. Bir il bundan əvvəl Moldova çempionatında legionerlərə qoyulan limit ləğv edilib və mənə elə gəlir ki, bu qərar da öz təsirini hardasa göstərib. Çünki Türkiyədə bilirsiniz, bu legioner məsələsində çox həssas toxunurlar. Rusiyada indi çox qızğın müzakirə gedir ki, legionerlərin limiti biz ləğv eləyək və məsələ gəlib çıxır indi Azərbaycana. Biz nə etməliyik? Ya gərək köklənək konkret olaraq limiti biz də ləğv eləyək ki, klublar rahat oynasın Qarabağ orada olmaq şərti ilə Avrokuboklarda, ya da millini düşünüb bu limitlə davam eləyək, amma milli komandada da sən deyən ürək açan nəticələr olmur deyə bu mübahisə açıq məsələlərdir. Və əlavə olaraq bir nüansı da deyim, Şerifin baş məşqçisi Vitali Vernidubdur. Mənim bu adamla Bakıda o olanda biraz söhbət eləmək, danışmaq imkanım oldu. Təcrübəli adamdır, təcrübəli mütəxəssisdir, işlədiyi yerdə xoşdur ki, bütün o məşqçilər korpusu, bütün o işçilər onun özünün tanıdığı, bildiyi adamlar olsun. Yəni komandası ilə gəlir hara gələndə, yaxşı da məvacib işləyir. Amma bir şey yaddan çıxarmayın ki, o bundan qabaq Şahtyor Soligorskda idi, oradan istifa verməli oldu, qovdular onu. Yəni o demək deyil ki, bir məşqçi bir yerdə alındıra bilibsə, başqa yerdə doğru ola bilər. Və legioner məsələsini davam elətdirim. Şerifin heyətində bu Avrokuboklarda bəzən 11 əcnəbi futbolçu ilə başlayıblar oyuna, elə oyun olub 9 əcnəbi ilə başlayıblar. Yəni bizdə də belə bir şey var Azərbaycan futbolunda, xüsusən hansısa bir komandanın belə deyə də uğurunu aşağılamaq istəyən komandalar deyilər ki, nə olsun, legionerlərin hesabına qrupa düşmüşük. Hərçənd ki, bugün artıq Qarabağ bunu deməyə düzgün deyil. Amma yəni futbolun tendensiyası budur. Bugün demək olar ki, əksər klublar legionerlərin olur. Müasir futbol budur. Müasir futbol budur. Hətta əvvəllər xatırlayırsınızsa, Ukraynada Dinamo Kiyev faktoru vardı. Öz futbolçuları ilə qrup mərhələsinə düşürdülər. Ancaq sonradan gördünüz ki, vəziyyət elə yerə çatdı ki, artıq Dinamo Kiyevin, Şahtyorun deyətində kifayət qədər çoxlu legionerlər iştirak edir. Və bugün o komandalar da qrup mərhələsinə çıxırlarsa, məhz o legionerlərin yəni köməyi ilə olur bu. Legioner limitinin ləğvi məsələsi maraqlı bir mövzudur. Əslində mən də uzun mövzudur. Əslində mən də bunun tərəfdarıyam. Bəli, uzun mövzudur. Bəlkə də bir 2-3 verilişdə bu müzakirə olunmalıdır. Ancaq o milli komanda bildirdin. Bəli, milli komanda. Milli komanda barədə danışacağıq. Milli komanda ilə bağlı da müəyyən detallar var ki, ora gəlmək olar. Yəni olar ki, bəlkə hansısa bir perspektivli futbolçuları bir kluba yığıb həmin klubun heyətində oynasınlar. Amma legionerlər olanda yerli futbolçular klubda inkişaf edirlər. Əksinə, deyirlər ki, oynamırlar, yox, sadəcə olaraq o yer uğrunda mübarizə aparırlar. Bax, belə amillər də var. O baxımdan, məncə, o yaxşı bir mövzudur. Legionerlərdən legionerlərə də fərq var, bunu unutmayaq. Məsələn, təklif edirəm artıq neftçi mövzusuna keçək. Neftçidə də yetərli sayda legionerlər var və hətta daha çoxdur bəlkə də nəinki Qarabağda. Əsas heyətdə əminliklə bunu demək olar ki, daha çoxdur. Lakin bu neftçiyə kömək etmədi ki, Çempionlar Liqasından mübarizəyə başlasa da komanda nəticədə Avrokubokların qrup mərhələsindən kənarda qaldı. Və mən bir əlavə eləmək istəyirəm. Elə yəqin ki, Elnur bəy başlasa bu mövzuya daha yaxşı olar. Çünki ilk və son dəfə Neftçi elə o dönəmin sizin vaxtınızdakı Neftçi Avrokubokların qrup mərhələsinə düşdü Avropa Liqasından və sonuncu oldu. Yəqin bugünkü mənzərəni, o fiyaskonu görmək sizə də ağır gəlir. Bilirsiniz, Emin, bəlkə də xoş bir təsadüfdür ki, məhz bugünə düşür həmin o 9 il əvvəl Neftçinin ilk dəfə olaraq Azərbaycan futbol tarixində Avroliqanın qrupuna düşməsi. Məhz bugün o hadisə baş verdi. Bugün Neftçidə vəziyyət acınacaqlıdır. Bunu demək lazımdır. Yəni, bundan çəkinmək lazım da deyil, sadəcə bildirmək lazımdır. Komanda Çempionlar Liqasında oynadı, Avroliqada oynadı, Konferans Liqasında oynadı və bütün liqalarda məğlub oldu. Sadəcə olaraq UEFA hansısa bir başqa bir kubokda fikirləşməli idi ki, bəyəm, Neftçi gedib orada oynasın, həmən oranın qrupuna düşsün. 4-cü dərəcə. Azərbaycan kubokunda. Bəlkə də bu media kuboku keçirilir bizdə jurnalistlər arasında. Bəlkə gəlib orada oynayardılar, deyə bilmərəm bu barədə. Ancaq problemlər çoxdur. Nədir problemlər? Hər oyundan sonra baş məşqçi çıxır, klub rəhbərliyini günahlandırır və bildirir ki, transferlər olunmayıb, Qarabağla müqayisə aparır özünü ki, orada futbolçular var, transferlər olub, bizdə olmayıbdır. Ancaq heyətə baxdı, görür ki, kifayət qədər futbolçular məhz Neftçidə transfer olunubdur. Yəni, birdən-birə heyətdə neçə legioner futbolçunu görmək olur. Yəni, necə olur ki, bəyəm, Samirin bu transferlərdən xəbəri yoxdur və yaxud da ki, klub rəhbərliyi ilə belə bir anlaşa bilmir.
Mən buna inanmıram. Bilirsiniz, bir Azərbaycan filmi mən hatırlayıram. Yəqin ki, baxmışsınız, Rəqiblər filmidir. Orada bizim tanınmış aktyorlar Fazil Salayev və Eldəniz müəllim, Allah rəhmət eləsin hər ikisinə, o pivə satırlar, əgər hatırlayırsınız o səhnəni. Orada Fazil Salayevə suallar verirlər, o pivə içənlər. Biri kosmosdan sual verir, biri nə bilim idmandan sual verir ki, kökəlmişəm, necə arıqlayım. Biri sual verir, servisdən deyir, ən yaxşısı Madonnadır, nə nədir, belədir. Axırda da biri soruşur ki, Fazil mənim, siz bunun hamısını hardan bilirsiniz? Deyir, 35 ildir burada pivə satıram, bunları da bilməyim. Yəni, bugün Eminə, Elnura, Oktaya bu sözləri demək olmaz. Samir Abbasov ki, ay klub rəhbəri və yaxud da komandaya futbolçular transfer olunmadı. Onlar çox gözəl anlaşırlar bir-birləri ilə, yaxşı da danışıblar da və çox yaxşı da aktyordurlar ikisi də ki, bu günləri aralarında danışıblar və çıxırlar, o haradasa onu günahlandırır, bu haradasa onu günahlandırır və beləcə də sivrilib aradan çıxırlar. Bugün Neftçidə problemlər çoxdur. Hətta mən xatırlayıram, bir neçə ay bundan əvvəl məhz Neftçi klubunun rəhbərliyi, ötən rəhbərliyi Tarih Süleymanov, səhv edirəm, hansısa qeyri-peşəkarlıqda suçlamışdı, yəni başım çıxmır. Komandanı Avroliqanın qrup mərhələsində daşıyan o rəhbərliyi necə suslamaq olar? Sən əvvəl bu nailiyyəti əldə elə, nəticəni ver, daha sonra. Elnur bəy, konkret olaraq, yəni problemlərin çox olduğunu... Problemlər bir qədər əvvəl dedik, sistemsizlikdədir. Qarabağda o sistem var. Bilirsiniz, bugün Qarabağda qazanılan o uğurda hamının payı var. Emin bildirdi, qurban-qurban o faktorla. Klub rəhbərliyinin faktorunu xüsusi qeyd etmək lazımdır. Əlbəttə ki, orada artıq kifayət qədər futbolu anlayan adamlar da toplaşıblar. Hətta mən deyərdim ki, Suraxanındakı o bazadakı süpürgəsini də əməyini qeyd etmək lazımdır. Çünki futbol budur. Danimarka millisinin bu çempionatda baş məşqçisi vardı, xatırlayırsınız. Onun gözəl bir sözü vardı ki, futbol klubunda işləyən hər bir kəsi dinləmək lazımdır. Əlbəttə ki, o insanın nəcər futboldan anlayışı varsa, dinləmək lazımdır. Yəni, doğrudan da, bu günləri biz görürük ki, Neftçidə bu sistemsizlik var. Bəlkə Neftçiyə də Qarabağda olduğu kimi uzun illər lazımdır, baş məhkçiyə daha çox etimad lazımdır. Uzun illər nə qədər, hansı uzun illər lazımdır? Məsələn, Qarabağda 4-5 ildən sonra... Sponsorlar hər bir şey edirlər Neftçi üçün. Hər bir şey edirlər. Bunu hamı da bilir. Bütün, yəni, hər köməkliyi göstərirlər. Ancaq nəticə yoxdur. Sadəcə olaraq, Neftçi azarkeşləri bu nəticəni haqq etmirlər. Neftçi azarkeşləri daha yaxşı nəticə görməlidirlər. Komandanı daha yaxşı yerlərdə görməlidirlər. Bəli, klub çempion oldu. Hətta mən xatırlayıram, o Qarabağ Neftçi oyunundan sonra Qurban Qurbanovun o dodaqaltı gülümsəməyini. Və görürsünüz, bu günləri komanda çempion olmağına baxmayaraq, artıq bütün Avropa kuboklarından kənarda qalıbdır. Oktay, bilmirəm, reklam fasiləsinə qədər vaxtımız az qalıb. Az qalıb əslində. Ona görə Elnur bəyin fikirləri ilə tamamlamaq istəyərdik verilişimizin ilk yarısını. Psixoloji olaraq Neftçini necə dəyərləndirirsiniz? Çünki komanda, məsələn, son oyunda 0-4 hesabı ilə məqlub oldu İsraildə və ümumiyyətlə, demək olar ki, heç nə göstərmədi. Bakıda, belə deyək, oyunun çox da məntiqinə sığmayan, lakin gözəl qollar vurmuşdu Neftçi. 3-1 hesabı ilə öndə idi və bu hesabı qoruyub saxlaya bilmədi. Sizcə bu amil nə qədər önəmlidir? Bilirsiniz, xatırlayırsınızsa, Neftçi də o vaxtı 9 il əvvəl Apoel önünə çıxanda komandanda futbolçu orada hazırdı. Ancaq rəhmətli Böyəğa Hacıyev bundan gireylənmirdi. 13-14 futbolçu ilə çıxmışdı Apoelin qarşısına. Halbuki indiki bu İsrail klubunu o Kipir Apoelin səviyyəsi ilə tutmaq düzgün deyil. O vaxt Apoel Kipri çox güclü bir komandaydı və ondan bir mövsüm əvvəl Çempionlar Ligasının 4-1 finalda Real Madridlə qarşılaşmışdı, əgər xatırlayırsınızsa. Komandanın heyətində futbolçular var ki, sonradan artıq daha aparıcı ölkələrin futbol çempionatlarına transfer olundular. Yəni elə bir komandanın nefsi keçdi o səddi. Bugünkü gündə Avrokuboklarda çox dəyişiklər edilibdir. Çox dəyişiklər. Bir qədər əvvəl qeyd etdiyim, yeni bir kubok formatının yaradılması. Əksinə yüngülləşir. Bəli, yaradılması, sonra rəqib meydandakı qol amilinin çıxarılması. Bunlar hamısı önəmli faktorlardır. Yəni, təsəvvür elə ki, evində 3-3 oynamısan, artıq orada 0-0 hesabı da sənindir. Yəni, bunu da əgər baş məhzçi işləyə bilmirsə və yenə də günahı futbolçular olmamağında günahlandırır. Axı, bu gəmini sən idarə edirsən. Sən kimdən şikayətlənirsən? Yəni, bir qədər qəribə görsənir və bu da onu göstərir ki,
İnanmıram orada hansı anlaşılmazlık var klub rəhbəri ilə baş məşqçi arasında. Ancaq mən qeyd edim ki, o dövrdə də hətta mən xatırlayıram, komanda Avroliqanın qrupuna çıxanda Neftçi 9 il əvvəl heç mən klubda işləmirdim. Ancaq bunu demək lazımdır, qeyd etmək lazımdır evin. Çünki o vaxtı həm klub rəhbərliyi, Prezident Sadıq Sadıqov, Vice Prezident Tarih Süleymanov, baş məşqçi Böyük Hacıyev, futbolçular və klubda olan bütün işçilər çox gözəl bir-birlərindən dil tapırdılar və komandanı da o uğura daşıya bildilər. Emin bəy, Neftçi haqqında sizin fikirləri bilmək maraqlı olardı. İlk növbədə onu deyim ki, təbii ki, hər birimiz üçün acınacaqlı bir məğlubiyyət oldu. Azərbaycan çempionunun gedib bu qədər aciz, bu qədər rahat şəkildə fərqi yoxdur, kim olur olsun məğlub olması hamımızı məyus eləyir. Amma mən demək istəyirəm ki, bizim bu gördüyümüz məğlubiyyət İsraildən başlamamışdı. Bunun kökü hələ gedir, ötən mövsümün gedişatına çıxır. Niyə? İndi Elnur bəy az əvvəl bu barədə danışdı. Mən deyə bilərəm ki, Avropada deyə bilərəm, amma dünyada deyəmərəm. Çünki dünyada ölkələr kifayət qədər çoxdur. Amma Avropada analoq olmayan bir klub modelimi deyim, bir hansısa bir idarə etmə üsulu görürəm ki, uzun aylardır Samir Abbasov mətbuat konferanslarında klub rəhbərliyini necə deyirlər, nişana gətirir. Klub rəhbərliyi imkan tapanda müsahibə verir ki, yox, biz ona hər cür şərait yaratmışıq və Neftçi TV-də yeri gəlmişkən Samir Abbasovun əleyhinə kəskin tənqidlər olurdu və fikrimi yuvarlaqlaşdırsam, demək olar ki, media üzərindən Neftçidə soyuq müharibə gedirdi. Baş məşqçili rəhbərliyi arasında. Belə bir, mən ümumiyyətlə, təcrübə xatırlamıram. Yəqin ki, hamımız Avropa futbolunu yaxından izləyirik, amma belə bir şey yoxdur ki, baş məşqçi buradan klub rəhbərliyini ittiham eləsin, klub rəhbərliyi onun cavabını versin. Görməmişəm axı. Bir qədər qeyri-peşəkar. Həqiqətən də qıraqdan da yaxşı görünmür. Əslində, mən ötən mövsümün gedişatında Samir Abbasova kifayət qədər dəstək verdim, ekspert kimi çıxış elədim verilişlərdə. Və bacarığı var, bacarıqlı məşqçidir. Fikirləşirdim ki, zamanla müəyyən şeylər yerinə oturar. Ola bilər mövsümün gedişində gəlib. Nələrsə vəd eləyiblər indi alınmır, amma görürəm ki, bu bitmir, qutarmır, yenə də həmin o mənzərə davam eləyir. Ona görə məcburam ki, artıq öz fikirlərimi ortaya qoyum. Çünki yenə deyirəm, bir komanda bir çempionatda əgər çempionluq qazanırsa, bu o klubun və o klubun fanatlarının uğuru və sevincidir. Amma əgər bir klub artıq Avropada oynayırsa, bütün Azərbaycan xalqı qarşısında, bütün azarkeşlər, bütün fanatlar qarşısında məsuliyyət daşıyır. Artıq onun uğursuzluğu yalnız onun fanatlarının uğursuzluğu deyil. Bu artıq bütün futbol camiyasının uğursuzluğudur. Onun acı məğlubiyyəti, rüsvaçı məğlubiyyəti hamımızın acı məğlubiyyətidir. Ona görə Neftçi bu baxımdan bəzi şeyləri daha doğru eləməlidir. Məndən bugün soruşsaz ki, Kamran Quliyev, Samir Abbasov tandeminin bir yerdə işləməsi doğrudurmu, alınarmı? Mənə elə gəlir ki, yox. Sadəcə indi durub kimisə tərəfini tutsam, biraz tərəf kimi çıxacaq. Dursam desəm ki, mənim hər iki adamla bağlı öz fikirlərim var. Samir Abbasov, mən həmişə demişəm, meydançanın içində yaxşı məşqçidir. Amma Samir Abbasov böyük komanda məşqçisi olmaq istəyirdisə, dəfələrlə dedim ki, Qarabağdır, Neftçidir, bu komandalarda baş məşqçi bir növ diplomatik post. Yəni, sən artıq bir camiyənin, böyük bir, deyək ki, azarkeş ordusunun, ölkənin brend bir klubunun başında dayanmışsan və komandanı sən idarə edirsən. Klubu bildik, klubun prezidenti var, amma bu nəticələrdir, bu futbolçularla işləməkdir, bu azarkeşlər qarşısında hesabatdır, birbaşa məsuliyyət sənin üzərindədir və belə bir komandanı bu cür üsullarla idarə eləmək mənə görə uyğun görünmür. Bəlkə Samir Abbasov bir mütəxəssis kimi gənc olaraq çalışır bir üslub yaratsın, məsələn, Böyük Hacıyev kimi səmimi olsun, yox, ancaq birincisi, o ortanı, qızıl ortanı tapa bilmək. Düzəliş eləyim, Oqtay, icazənlə. Gənc deyəndə ki, bütün dünyada artıq tendensiya dəyişib məşqçilik peşəsində. Artıq 28 yaşında da məşqçi olan var, 30-35. Ümumiyyətlə bizim baxımından. Bizim o qədər çox ildir. Karyerası deyəndə ki, neçə illərdir işləyir, Sumqayıtda işləyib, Zirədə işləyib, Neftçidə işləyib. 4 il, yəni o qədər də çox deyil. 4 il yox, elə 4 il mən biləni Sumqayıtda işləyib. Hardasa bir ümumi məşqçilik təcrübəsi artıq mənə görə yetəri qədərdir. Çünki bugün biz gənc məşqçi deyə bilərik Rəşad Sadıqova, məsəl üçün bir ildir başlayıb. Ayxan Abbasovda, Samir Abbasovda, Avtandil Acıyevda artıq davamlı olaraq bir neçə ildir işləyirlər. Və mənə elə gəlir ki, Azərbaycanda ümumiyyətlə yaxşı məşqçilər var. Amma bilirsən, elə keyfiyyətlər var ki, sən onu oturub gözləmək olmaz ki, 10 ilə Samir Abbasov biraz kamilləşəcək və artıq Neftçi kimi komanda idarə edə biləcək. Bu 10 ilə Azərbaycan futbolunun, belə deyək, siması ortalıqda gedir.
uğursuzluqları görürük və fanatlar futboldan küsür. Təsəvvür elə, mən bura gələndə elə ATV telekanalına burada işləyən şəxslər var idi. Hansılar ki, Neftçi fan klubunda təmsil olunurlar. Açıq-aşkar etirazlarını bildirdilər. Tribuna istəyirdilər ki, bizə tribuna verin, danışın. Sadəcə bizim verilişindəki formatında biraz uyğun deyil bu. Amma etirazlarını bildirirlər açıq-aşkar. Yəni, vaxt, zaman əla məhfumdur. Ümumiyyətlə, mən sizə bir şey deyim. Uzun illər bizdə o sovetlər sistemindən qalmış 5 illik plan deyilən bir anlayış var idi. O 5 illik anlayışı qalıb, hamı vaxt istəyir. Misal üçün, gəlir hardasa əyləşir, deyir ki, mənə 5 il vaxt lazımdır. Başa düşmür ki, əgər fəaliyyətsizliyidirsə, o 5 il 15 də olsa heç nə olmayacaq. O 5 il və ya 3 il və ya 4 il fərq eləmir. O hansısa bir proses başlayandan sonra hesablanır. Bir də emin, Neftçidə o vaxt yoxdur, o vaxt verilmir. Neftçidə o vaxt verilmir. Hə, bu Sumqayıt deyil, Səmayal deyil. Sonra Sumqayıtda bu iki şəxs yaxşı da anlaşırdılar. Orada da müəyyən ya, problemlər arada var. Arada vasitəçi vardı, bəli, Ceyhun Sultanov vardı. Ancaq anlaşırdılar yaxşı. Yəni, mən yenə deyirəm, bu səmimi deyil. İndiki o açıqlamalar ki, baş məşqçi verir və klub rəhbərliyini yəni, siz o fikirdəsiniz ki, aralarındakı fərqlər yaxşıdır, sadəcə çox gözəldir, görüntü yaradılır. Çox yaxşıdır, sadəcə olaraq görüntü yaradılır. Bu məsuliyyəti mən sənin üzərinə atacağım, sən oradan o məsuliyyəti mənim üzərimə. Bax, belə-belə oynaya-oynaya gedəcəyik. Yəni, bu ortada da Neftçi adı var. Bəli, əziyyət çəkən Neftçi fan klubudur. Yəni, bildirirsiniz, insanlar yaxınlaşırlar, fikirlərini bildirirlər, əlbəttə. Yəni, nə bilim. Sizin təklif etmək imkanınız olsa, bilirsiniz, bilirsiniz, hər birinizi bax, Qarabağdan bir qədər əvvəl danışdıq. Qarabağın bugünkü o oyun sistemində, Emin arxa xəttdə və yaxud da mən arxa xəttdə, Emin orta xəttdə, siz də ehtiyat oyunçular skamyasından 76-cı dəqiqədə meydana daxil olsanız, çünki Qurban Qurbanov çox vaxt əvəz etmələri 75-ci dəqiqədən sonra edir, daxil olsanız, biz orada oynaya bilərik. Çünki elə bir sistem qurulub ki, elə bir oyun taktikası var ki, biz də orada oynasaq, heç də yəni, gözə çarpmayacaq ki, qeyri-peşkarlar gəlib burada oynayırlar. Ancaq Neftçidə tamamilə bir qeyri-peşkarlıq var indiki məqamda. Qısaca olaraq, məsələn, Emin bəy, siz kritik dəyişikliyə üstünlük verərdiniz. Birincisi, Neftçinin bu Avrokuboklarda elə Dinamo Tbilisi ilə başlayaraq oyunu ürək açmırdı. Birbaşa Samir Abbasovdan danışaq. Deyir, hücumçu yoxdur, amma müdafiədə fikir verin, neçə oyuna nə qədər qol buraxdılar. Yəni, ümumiyyətlə, oyun planında da Neftçi yaxşı görünmədi. Bu Avrokuboklarda sadəcə elə şeylər var ki, gözləyirdik, görək nə ilə bitir, sonra danışaq. Amma Dinamo Tbilisi ilə oyunlar ürək açmırdı. Olimpiakos, ölü Olimpiakosla müəyyən bir periodlarda nəsə göründü, amma hadisələrin sonraki gedişatı onu göstərdi ki, Olimpiakos özü hazır deyildi bu turnirə və Ludogorets onu mübarizədən kənarlaşdırdı. Hiklə bərbad oyunlar oldu. Bakıdakı oyunda Sabir Bugrinin fərdi ustalığı Emin Mahmudovun cərimə zərbəsindən vurdu. Bəli, oynadılar. Nəsə Hik ən keçiləsi rəqib idi. Bəli, Hiklə oyunlar da yaxşı alınmadı. Bakıda da pis oynadılar. Sadəcə Bakıda Samir Abbasovun köməyinə yenidirəm Bugrinlə Emin çatdı. Səfərdə 3 top buraxdılar, acı məğlub oldular. Bakıda Makkabi ilə Laval girdi, ortaya nəsə yaratdı və acı məğlubiyyət səfərdə. Demək istədiyim nədir? Birincisi mənə elə gəlir ki, daha ali rəhbərlik Neftçidə oturub düşünməlidir ki, parçala hökm elə prinsipi Neftçidə uğur verəcək, verməyəcək. Çünki mən o fikirdəyim ki, mənim anladığım qədər Kamran Quliyevlə Samir Abbasov arasında bir anlaşma, bir hardasa ortaq iş görməyə bacarığı qabiliyyəti yoxdur. Seçimini eləməlidir. Ya bu Kamran Quliyev qalmalıdır, ya Samir Abbasov, ya da bir yerdə işləməlidirlər. Amma mən açıq real görmürəm. Və Neftçini nə xilas eləyə bilər, kim xilas eləyə bilər? Kimliyindən asılı olmayaraq xarizmatik şəxs. Çox xarizmatik şəxs. Ya bu olmalıdır, baş məşqçi və hər şeyi öz əlinə götürüb, amma yenə deyəm, çılğın şəkildə yox, ağınla, dərraki ilə, misal üçün, Qarabağın başında Qurban Qurbanov faktor var. Baxmayaraq ki, baş məşqçi, amma menedjerdir. Bu tam olaraq idarə eləyir. Ya belə bir şəxs baş məşqçi olmalıdır, ya klubun elə prezidenti olmalıdır ki, hamını o idarə elə bilsin. Yəni, orada xarizmatik insan əyləşməyə nə qədər, ya baş məşqçi postunda, ya prezident postunda. Bu minvalla yaxşı işini gözləyir. Sizcə Azərbaycan futbolunda hazırda elə bir şəxs var, yoxsa daha çox xarici? Mən istəmirəm. Xarici ümumiyyətlə Azərbaycana kömək eləmir. Bu xaricilər avantüristlərdir. Mən ümumiyyətlə onların adını çəkmək istəmirəm. Və mən i̇ndiki məqam üçün. İndiki məqam üçün, bəli, mən görmürəm heç bir xarici. Və deyirəm, klub prezidenti. Gedək xarici də gətirib klub prezidenti qoyuruqsa, onda mən bu qələmi də qoyum masaya, durum çıxım gedim də biz nədən danışırıq. Baş məşqçini nəzərdə tuturuq. Mən deyirəm ki, o klubu idarə eləyə bilən adam lazımdır. İdarə eləyə, əcnəbi idarə eləyə bilməyəcək. Əcnəblik deyil. Bilirsən, Emin, bugün Elnur Yerif, danışır. Azərbaycan futbolu spesifikdir. Bugün Elnur Əşrəfoğlu danışır. Hə, verilişdən sonra yəqin ki, sabah müəyyən cəbhədən hücumlar da gələcək, deyiləcək də. Hə, orada işləyirdi, o vaxtı çalışırdı, indi gəlir belə danışır, belə deyir. Yox, elə deyil. Bugünləri, valla, o Neftçi azarkeşini fikirləşib.
yəni hərəkət etmək lazımdır. Bu günləri o azarkeşləri məyus etməməlidirlər. Samir Abbasov yaxşı oğlan ola bilər, məşqçi ola bilər Sumqayıt üçün və yaxud da nə bilim Sabah komandası üçün, digər komanda üçün, ancaq Samir Abbasov bugün Neftçi üçün hazır məşqçi deyil. Və yaxud da klub rəhbərliyi bugünkü gündə Neftçi üçün hazır klub rəhbərliyi deyil. O yükü daşıyacaq. Yəni, bəli, buna hazır olmaq lazımdır. Hazır olmaq lazımdır. Bax, belə anlarda cavab verməyi də lazımdır. Belə anlarda da ki, çıxıb bir şəxs deməlidir ki, bax, bunun günahı filan idi, bu belə idi, bu elə idi. Yoxdur. Olmayandan sonra da bu elə bir sanki bir qurbağa gölünə bir daş atmışsan, heç belə də olmalıydı. Komanda uduzmalıydı. Heç bir reaksiya da yoxdur. Və sabah da çıxacaqlar, çempionat oyunlarını oynayacaqlar. Hansı çempionat oyunu? İldə 2 dəfə Qəbələyə gedirsən. Oktay qardaş, ildə 2 dəfə Qəbələyə gedirsən. Yəni bugün Azərbaycan çempionatının, Premier Liqanın elə bir sistemdə keçirilir ki, yəni orada 4 komandadan biri olmaq çox rahatdır. Ölvay bir keçlə gəldi Avrokuboklara və səqə qazandı. Ümid eləyək ki, Neftçi məğlubiyyətlərdən nəticə çıxararaq bizi növbəti mövsümlərdə sevindirə biləcək. İndi isə Mahir Emreli mövzusuna toxunmaq istəyərdik. Hamımızı sevindirir ki, nəhayət ki, Azərbaycanın yetərincə uğurlu ola biləcək sanki bir legioneri yetişir. Yüksəliş dövrünü yaşayır Emreli və Polşanın Legia komandasını demək olar ki, düzdür futbol komanda oyunudur, ancaq qruplara daşıdı və Praga Slaviyası ilə 2-2 hesabı ilə heç-heç oynamışdı Legia. Həmin oyunda bir qolu Mahir vurmuşdu və növbəti oyunda 2-1 hesablı qələbə qazandı Legia və Mahir dubl müəllifi oldu. Sizcə, Elnur bəy, bu tap gətirə biləcək ümumiyyətlə Mahir artıq diqqətə. Polşa klubunun heyətində öz oyununu tutub. Öz oyununu tapıb. Və bayaq bir qədər əvvəl qeyd etdik, legioner limiti ilə bağlı. Bəlkə də o limit Azərbaycan çempionatı üçün ləğv olunsa, biz Mahir Emreli kimi daha çox futbolçularımızı görərik xarici çempionatlarda. Mahir Emreli bugünkü günə qədər edə biləcəyindən də artığını edib. Komanda qrup mərhələsinə çıxıbdı və qrupda artıq yaxşı rəqiblər var, Napoli var. Daha sonra bilməm, indi orada. Yəni bugün Mahir Emreli çıxıb Napoli'ye golunu vurmalıdır ki, artık daha büyük klubların hedefinde olsun. Tek bak, bunu bacarmak değil, lazım. Bütün Avropa hakkında. Bunu bacarmak olsun. Lazım. Bilirsiniz, adi bir oyunda vurulan bir gol veya da her hansı bir hareket menajerlerin, o seleksiyasların dikkatini cəlb edir. Mən hatırlayıram, Araz Abdullayev 21 yaşlardan ibarət komandayla Şotlandiyada oynuyordular. Orada onun ustalığı, vurduğu gollar o həmin o menajerleri diqqətini cəlb etmişdi və futbolçu haqqında birdən-birə Everton'dan səslər gəldi, təkliflər gəldi. Sonradan alınmadı, hansı səbəblər vardı, bu uzun bir söhbətdir. Ancaq belə bir təklif var idi həqiqətən. Və klub rəhbərliyi də, o vaxt Neftçi də heç bir, yəni nəsə bir şərt də yox idi. Bu günləri, bax, Neftçidən danışırıq, Namiq Ələsgərovdan. Komandanın aparıcı hücumçusu belə bir vacib oyunlar ərəfəsində çıxır gedir Türkiyə çempionatına. Nəyə görə? Çünki klubda qeyri-peşkarlıq var. Və bu günləri qardaş Türkiyə klubu üçün hansısa məhkəmə iddialarından söhbət eləyir klub rəhbərliyi. Yeri gəlmiş, nəyə görə? Debüt edib. Biz onu istəyirdik, bəlkə də əsas liqada olsun, o birinci liqa getdik. Qardaş, bu Bursa Spordur. Bursa Spor növbəti mövsüm və yaxud da nə vaxtsa elə əsas liqada da ola bilər. Ancaq bugün Namiq üçün orada ola bilər ki, hansısa bir cüzü əmək haqqı artılmasından söhbət gedə bilərdi. O elə bir futbolçunun hücumçusu əlindən çıxardırsa. Və o baxımdan da nə bilim, indi biz getdik, birini qoyub getdik, çıxdıq o tərəfə. Ancaq Emreli bu günləri eləyə biləcəyindən daha çoxunu eləyibdi və mənim fikrimcə onun üçün artıq əsas məsələ Avroliqanın qrup mərhələsindəki oyunlardır. Və ən əsas da Napoliyə qarşı oyunlar. Yeri gəlmişdən, Napoli... o Polşa çempionatında da bir gol vurdu son turda. Komandası düzdü məğlub oldu Vislaya və onun qolu VAR sisteminin qərarı nəticəsində qeydə alınmadı. Lakin yenə də onun yəni hazırda bu yüksəliş dövründə olduğunu. Bilirsiniz, Polşa çempionatı, Serbiya çempionatı, bu çempionatlar İtaliya, İspaniya kimi aparıcı ölkələrin diqqətində olur. Bugün Mahir üçün çox gözəl bir şans yaranıb, o şansdan da istifadə etməlidir. Və bugün nəinki Mahir, elə futbolçularımız çox olmalıdır ki, daha yaxşı, daha aparıcı klublarda. Hə, rəqiblərdən biri də Spartak Moskvadır. Elə Spartaka da gol vurub, sabah Spartakda da oynaya bilər. Orada da yaxşı səviyyə var, yəni Rusiya çempionatı, biz onu yaxşı bilirik. Əvvəllər futbolçularımız Ukrayna çempionatında oynayırdılar. Və biz bunu arzulayaq ki, bizim o futbolçularımız artıq o çempionatlara geçsinlər. Heç olmasa Rusiya, Polşa çempionatlarına.
Emin bəy, sizin fikirləriniz? Biz Oktay, bir tərəfdən baxanda Qarabağ ötən mövsüm play-off-da Legiyanı darmadağın elədi, 3-0 hesablı məğlubiyyəti uğratdı. Belə baxanda Qarabağ Legiyadan zəif klub deyil və birbaşa görüşdə onu istəyib. Amma bir reallıq var, onu qəbul eləməliyik ki, Polşa çempionatı daha üzdədir və Avropaya qapıları daha açıqdır, nəinki Azərbaycan çempionatının və ona görə Mahir Əmrəlinin əlinə yaxşı şans düşüb. Birincisi, Mahir Qurban Qurbanov məktəbi keçib. Həm futbolçu kimi onun yanında püxtələşib, həm insan kimi, çünki məlumatı olanlar bilir, Qurban Qurbanov yeri gələndə ona böyük qardaş olub, yeri gələndə ona atalıq qayğısı göstərib, yeri gələndə başını sığallayıb, yeri gələndə sərt üzünü ona göstərib və bir növ neçə illərdi yetişdirə-yetişdirə artıq hazır vəziyyətə gətirib və seçimi də özünə buraxdı. Dedi ki, bax, bizim də təklifimiz var Qarabağın Legiyanda. Seçimi bildir, dedilir ki, yolun açıq olsun, sevinirik və bugün hardan baxsam bu da Qurban Qurbanovun adına yazılır. Çünki futbolçu olaraq böyüməsi, yenə deyirəm, xarakterci möhkəmlənməsi. Cavan oğlandır, imkanı da yaxşıdır, pulu var, bilirsiniz, belə bir ortamda, belə bir atmosferdə özünü peşəkar kimi saxlayıb, qoruyub, inkişaf eləmək çətindir. Bu tək Azərbaycanlı futbolçulara yox, ümumiyyətlə dünyada əksər ölkənin futbolçularına aiddir. Sevindirən odur ki, artıq Mahiri Legiyada qəbul eləməyə başlayıblar, azarkeşlər də, çünki artıq qol vurur, artıq lazımı anda bir forward kimi irəli çıxır, öz sözünü deyir. Bilirsiniz, belə bir nüans var, çox adam ona fikir vermir, mən istəyirəm deyim, həm də bizim tamaşaçılar üçün maarifləndirici bir şey olsun. Dəfələrlə Azərbaycanlı futbolçuların adları müxtəlif klublardan hallanıb. Misal üçün, Bəhlul Mustafazadənin adı Championship klubu ilə hallanıb, ABŞ klublarına hallanıb, amma burada belə bir məsələ var. Adətən necə olur? Var bu transferlərdə short list, var long list. Long listdə ümumiyyətlə çox adam adı düşür, baxırlar, il boyu qeyd edirlər, sonradan otururlar, onu incəliyib, eləyirlər bir kiçik siyahı və o kiçik siyahada, misal üçün, deyib 5 ad olur. Və təəssüf ki, Azərbaycanın adı hansısa möcüzə sayəsində ora düşəndə olur 5-ci. Yəni, birinci variant baxırlar alınmadı, ikinci variant alınmadı, üçüncü variant alınmadı, biz gözləyirik ki, 5-ci variant bizim, 4-də alındı, bizə gəlib çatmadı. Bax, belə bir reallığı var. O Azərbaycan pasportu, futbolçu pasportu Avropada biraz tanınmır. Çünki bizim nümunələrimiz azdır. Kimlər ki, Mahirdən sonra çempionatında icazə verilmir. Bu stereotipdə dağılır. Ona görə Türkiyə çempionatında da legioner sayılır. Yəni bunun üçün müəyyən bəli. Bəli, yəni bu biraz elə məsələdir ki, yəqin ki, Mahir belə davam eləsə, biz onu çox kiçik bir müddətdə, qısa müddətdən sonra yaxşı çempionatlarda görə bilərik. İndi Elnur bəy vurğuladı Namiq Ələsgərovun PTT Ligasında oyununu. Mən Vüsal İskəndərlini vurğulamaq istəyirəm. O da bir gol vurub bizim Azərbaycanlı futbolçuluğumuzdur. Və baxırıq ki, asta-asta bizim futbolçular artıq Ukraynada Rüstəm Əhmədzadə gol vurur. Bir neçə verilişin mövzusudur. Çempionatın formatını müəyyən dərəcədə dəyişmək lazımdır. Bax, onda uşaqların axını da olacaq xarici ölkələrə. Bu, bizim milli komandanın inkişafı üçün önəmli faktor. Yəni, mən belə görürəm. 8 komandalıq deyil, 12 komandalıq bir çempionat. Ola bilər bu 6-lıq sistemi ilə olsun, daha müasir formatda. Yadınıza gəlir, o vaxt 6-lıq formatından sonra ilə Neftçi Avroliqanın qrup mərhələsinə çıxdı. Yəni, orada mübarizə daha yaxşı gedirdi. Ola bilər bir qədər bunu dəyişmək. Və bir də əsas faktlardan biri də budur ki, ədalətli idman mübarizəsi deyilən bir faktor var. Yəni ki, birinci liqadan komanda, ilk yerlər tutan komanda əsas liqaya gəlməlidir. Əsas liqada sonuncu yerlər tutan komanda tərk etməlidir. Hə, çətinliklər var, bu klubun maliyyə problemi var, o klub bugün oynaya bilir, lisensiyası var, bu önəmli var. Ancaq elə birinci liqada da bu lisensiya məsələləri əvvəlcədən müəyyən dərəcədə hansısa bir analizlər aparılsa, orada da normal yaratmaq olar, düzətmək olar. Bizim komandamız birinci oldu, dağıtlar getdi. Yəni, o baxımdan da o çempionatın, legioner limitinin ləğvi gözəl bir haldır. Bunu etmək lazımdır ki, futbolçularımız da o ölkələrə getsinlər. Əmrəli artıq klubunda rəğbəti də qazanıb. Hətta hansısa oyun öyüdü, səhv etməmsə, kadrları gördüm. Başqa bir futbolçu start heyətində idi. O oyun öncəsi məşqdə zədələnir və Əmrəli qol vurub, gəlib birinci o futbolçunun komanda yoldaşının yanına gəlib, o qol sevincini onunla paylaşır. Artıq siz bunu Mahir, çox düzgün etdiniz. Həqiqətən, yəni futbolçu düşüncə olaraq, yəni mental olaraq da hazır olmalıdır Avropa üçün. Bugün hazırdır, bugün hazırdır. Qurban Qurbanov faktorunda gözəl vurğuladı Emin. Həqiqətən, bugün tək Qurban Qurbanov deyil.
Qarabağ faktoru var ki, artıq bir Avropa klubu var. Mahir artıq bir Avropa səviyyəli bir klub var ki, bax, o klubun futbolçusu da harasa gedəndə artıq onu tuta bilir. Əsl Avropalı kimi davranır da Mahir o klubda. Biz bunu videolardan, şəkillərdən görürük. Hər iki golü başla vurdu məsələn. Maraqlı nüans da nədir? Mahir hardan gəlib Qarabağdan? Hansı Qarabağdan? Ötən il Legionu məğlub eləyən Qarabağdan. Yəni artıq tanıyırlar Qarabağı. Ən azı o səviyyədə yaxşı tanıyırlar. Yəni Polşada. Və soyadı da yaxşıdır. Emreli və həm Polşalı aparıcı, indi inşallah İtaliya getsə, elə İtalyalı o şərtçi də yaxşı bunu səsləndirər. Əlbəttə, bir dənə də L hərfinə əlavə eləyər, lap rahat olsun. Və yavaş-yavaş keçid alaq ağrılı yerimiz olan milli komandamıza. Ümid eləyək ki, Mahir Emreli də digər futbolçularımız da komandaya kömək edə biləcəklər. Çünki həqiqətən komandamızın böyük köməyə ehtiyacı var. Rəqiblərimiz Lüksemburg, İrlandiya, Portuqaliya. Növbəti təsnifat görüşləri. Bəli, icazəvizlə mən bir də giriş eləyim. Çünki biz bu verilişdə Qarabağdan, Neftçidən çox danışdıq. Əsas mən deyirəm, mən bu klubların paralelləşdirilməsinin tərəfdarı deyiləm. Çünki hərəsinin Azərbaycan futbolunda öz yeri var, mən öz yeri var. İkisi də bizim əslində fəxr etdiyimiz klublardır, nəticələrdən asılı olmayaraq. Amma bugünkü reallığa baxın. Qarabağdan milli komandaya 9 futbolçu gedib. İkisi zədəlidir və Emil çağırılmayıb. Yəni, faktiki 12 milli səviyyəsində oyunçu var. Neftçidən cəmi bir nəfər, Emin Mahmudov. Və indi Elnur müəllim təcrübəsi bizdən qat-qat böyüdü, elə uzun illər, neçə illərdir bu işin içindədir, elə 90-lardan. Mən millimiz yaranandan bu müstəqillik çempionatından biri olan bir yəni lider olan bir komanda qarşısına birisi bugün Oktay, Emin, Elnur çıxıb Namiq Abdullayevlə güləşə bilməz. Yəni o baxımdan nəyisə real qəbul edə bilərik. Ancaq milli komandanın da güclənməsi üçün hər şey başlamalıdır. İndi uşaq futbolu hamımız deyirik, bu yaralı yerimizdir. Ancaq o çempionatdan da o formatda çoxlu dəyişiklər olmalıdır ki, milli komandada da biz o inkişafı görək. Rəqiblərimiz güclüdür, ancaq məğlub ruhda da oyuna çıxmamalıyıq. Ancaq fikir veririk ki, De Biazi artıq yəni bir qədər öz ritorikasını dəyişib. Yəni öncə o daha iddialı danışırdı, indi isə onun mətbuata belə bir açıqlaması var ki, komanda 5-ci yerdən daha çətin ola bilər ki, qalxsın. Düzdür, o sonra düzəliş etdi. Hə, çünki Reportaz saytında onun açıqlaması var idi ki, mən elə fikir deməmişəm, fikirlərimi təhrif ediblər. Ancaq mən demişəm ki, ilk yerlər uğrunda mübarizə apara bilməliyik, çünki bu qrupda daha iddialı Portuqaliya ilə Portuqaliya 5-ci yer deyibsə orada da həqiqət edir. Yox, 5-ci sonda belə olacaq. Sonda elə olmağa elə olacaq, mənim də şübhəm yoxdur. Amma elə özü deyir ki, mən elə deməmişəm. Demişəm ki, qrupda ilk yerlər uğrunda Portuqaliya ilə Serbiya mübarizə aparacaq. Biz 3-cü yer uğrunda döyüşə bilərik. İndi təbii ki, bəlkə nə qədər elə deyib, sonradan deyir, ona izah olunub ki, çətin belə deyil, deməyin düzgün deyil. Sən istəmədiyim nədir? İstəmirəm milliyin üzərinə bu dəqiqə yüklənək, çünki qarşıdan oyunlar gəlir. Çünki biz Azərbaycan futbolunun spesifik cəhətini bilirik ki, hərdən belə bir deyim var idi, Elnur müəllim deyirdi ki, hər çıxılda bir möcüzə eləmək üçün biz heç baş məşqçi lazım deyil, biz özümüz bunu bacarırıq və hər çıxılda demək olar ki, biz kimisə büdrətmişik. Ona görə mənə elə gəlir ki, bu çıxılda biraz istisna olmaz, düzdür, Yurçevçin vaxtında biraz bərbad çıxıl keçirdik, açıq-açıqar bərbad. Ümumiyyətlə, durumun Dibiazi ilə bağlı absurdluğu bilirsiniz də nə idi? Dibiazi-yə alternativ rəqib kimi icraiyyə komitəsində Arif Əsədov verilmişdi. Niyə Arif Əsədov da böyük sualdır? Çünki çoxdandır ki, aktiv fəaliyyət göstərmir. Mənə elə gəlir ki, bu digər bir məşqçi ola bilərdi, hansı ki, çempionatda davamlı olaraq işləyir, müasir futbolu bilir. Niyə Arif Əsədov və niyə sonradan getdi ona köməkçi oldu? Bu özü böyük bir sual idi. Ümumiyyətlə, Emin, gündə o şəxslər də çalışmalıdırlar. Yəni Arif Əsədov, Nazim Süleymanov, Vəli Qasımov, Yunis Seynov, bunlar işləməlidirlər. Yəni, bu insanların da Azərbaycan futbolunda xidmətlər olur. Deyilmir, gəlib baş məşqçi olmalıdır. Ancaq biz bugün klublarımıza baxdıqda, bax, bayaq adlar çəkdin sən, yəni onlar hazırdırlar mı bugün baş məşqçi olmaq üçün? Elnur, mən demək istədiyim nədir? Mənə görə bəli, aralarında adamlar var ki, qoy işləsinlər, yetişsinlər. Amma məsələ başqadır. Mənim deməyim o deyil, axı ki, Arif müəllim və qeyrisi işləməsin. Mən deyirəm ki, dünyada belə bir analoqi yoxdur ki, bir məşqçini bir məşqçi rəqib gətirirsən, sonradan ona köməkçi qoyursan. Yəni, bu qıraqdan da səmimi görünmürdü. Amma yenə də qoyublarsa nə deyə, yəni gözləyək, nəticələrə baxaq. Bizimizdə idman direktoru anlamı var. Bir qədər onu oxşadı ki, ilk anı gözləyirlər ki, baş məşqçi bilirsiniz, onlar futbol, ürəyi futbolla döyünən də. Yəni bugün Nazim Süleymanov gedib futboldan başqa hansı işlə məşğul olacaq? Yox, yox, mən onun polemikasına ümumiyyətlə girmək istəyirəm. Və ya Arif Əsədov və ya da digəri. Hə, hansılarsa hansısa işlərdə işləyiblər. Nəyisə düzəldə bilməyiblər. Ancaq o şanslar yenə verilməlidir. Yəni, bir istifadə eləmək lazımdır, amma mənim dediyim sən nə deyil, Nur? Mən biraz veteranlardan narazıyam, amma yenə fikrimi Arif Əsədova, Nazim Süleymanova aid eləmirəm. Bilirsən, bizdə bəzi veteranlar var ki, kabinetdə oturub,
iş başında olan məşqçilər hətta bəzən Qurban Qurbanova yol göstərirlər. Başa düşmürlər ki, müasir futbol tam başqadır. Bəli, razıyam sizdən. Burada bilirsiniz, həmişə o veteranlar da deyir, biz narazıyıq. Narazısansa qardaş, gəl bunu hamı kimi demə. O tezisi demək asandır. Uşaq futbolu yox. Nə cür inkişaf elətdirək? Plan verin, bir iş görün, bir nəsə bir şey başa düşün. Əgər bu İtaliya Catenaccio sistemi ilə futbol oynamırsa, İngiltərə atletik futbol oynamırsa və onlar da biraz nə bilim, Lord ilə desək, Guardiola'nın oynatdığı futbol oynayırlarsa, müasir futbol tamamilə fərqlidir. Mən sizdən razıyam. Ancaq bu gün də futbolu bitirən o futbolçu bu gün bütün sabah baş məşqçi olmamalıdır. İstifadə eləmək olmamalıdır. Yox, biz necədir? Mən ona qatılmıram. İndi hərənin öz baxışı var. Çünki mən düşünürəm ki, Azərbaycanda yaxşı yeni nəsil məşqçilər yetişir. Ayxan Abbasov olsun, Avtomobil Acıyev, Rəşad Sadıqov, həmin Samir Abbasov bəlkə Neftçi üçün tam uyğun deyil, amma işləyə bilər. Bəli, Elmar Baxşıyev olsun, bugün Qəbələdə əlindən gələn işləri görür, kənarda qalmış Tərlan Əhmədov və başqaları olsun. Yəni, Azərbaycanda məşqçilik məktəbi pis inkişaf eləmir. Məncə yavaş-yavaş ona gəlmək lazımdır. Yox, görürsünüz, Xavi, indi Çavi deyirlər, Qətərdə yoxsa haradasa çalışır. Yəni, onu da Barcelona'ya qoya bilərdilər də baş məşqçi. Və hətta Steven Gerrard qoya bilərdilər Liverpool'a. Bir ildən sonra Barcelona çağırırdılar. Sadəcə orada klubun prezidenti ilə bağlı məsələlər var. O prezidentlə işləmək istəmirdi. Amma təklif dəfələrlə olub, bunu mətbuatda da atlayıb. Bir ilə çağırdılar. Yəni bugün məşqçilər, mən elə gəlir. Bilirsiniz, əvvəllər sovetlər vaxtı, vışı şkolalar vardı. Bəli, ali məşqçilik məktəbləri vardı, bitirirdilər. Bəli, ancaq indi də müəyyən nələrisə keçmək lazımdır. Keçirdə o 19 komandasından Luis Enrique işlədi, Barcelona B-də işlədi, Guardiola. Burada indi biz bir qədər, bu da əslində bir yaxşıdır. Olsun, polemik olsun, amma mən düşünürəm ki, elə əksinə futbolu bitirən kimi nə qədər tez zamanda məşqçiliyə başlasalar. Çünki məşqçiliyin yaşı qısalıb. Nagelsmann neçə yaşında başlamışdı? 28-29. Razıyam, razıyam. Bugün Avropada baxsan, Danimarkalı məşqçilər. Bəli, xeyli məşqçilər var ki, cavandılar. Həmin o Guardiola Barcelona B-də işləyib gəldi. Bugün biz bir tərəfdən deyirik ki, bizim Premier Liqa aşağı səviyyəlidir. Digər tərəfdən deyirik ki, məşqçilər başlamasın işləməyə. Daha harda yetişəcəklər? Bu sualın bu fikirləri də bəzi məşqçilərimizdən eşitmişəm. Mənə elə gəlir ki, çox yaxşı addımdır. Gənc məşqçilərimiz başlayıb və bu gün mən yenə deyirəm, nəyisə indi durub istəmirəm ispat şəklində danışım. Çünki mən araşdırmışam, nə Yurçiviç üzv istəyirəm bir qəpiliyi məşqçi deyildi, nə Dibiazin elə bir bacarığı yoxdur. Ondansa, yenə deyirəm, bizim gənc məşqçilərdən, xarizmatik adamlardan birini qoysaydılar, vaxt versəydilər, onsuz da yığma uduzur. Onsuz da yığmada heç də olası bir şey deyil. Vaxt məsələsi önəmli vaxtdır. Yəni, Şivçenkanı necə gətirdilər milliyə? Gör, harada işlədi ki? Gərdi Şivçenka oturdu Ukrayna millisinin başında, qısa bir period işlədi səhvələmirəmsə köməkçi kimi. Qoydular millinin başına gəldi işlədi. İndi mən sual yaranır. Uzun illərdir bizdə milli komandalarda baş məşqçinin köməkçiləri olmuş, əcnəbilərin köməkçiləri hansı biri, hansı səviyyə gəlib çatdı? Heç biri. Çünki niyyət o deyildi ki, o məşqçilər gəlib inkişaf eləsin. Niyyət o idi ki, sadəcə kiməsə iş verək, getsin köməkçi. Yox, mən demirəm ki, mən demirəm bugün Avtandil işləməsin və yaxud da Ayxan işləməsin. Xeyr, sadəcə olaraq o posta gəlinə qədər çox təcrübədən keçmək lazımdır. Çox ələnmək lazımdır. Vaxt önəmli məsələdir. Verilişimizin vaxtı da çox önəmli məsələdir. Təəssüf ki, müzakirəmizi bitirməliyik. Təşəkkür edirik sizə verilişə gəldiyinizə görə, maraqlı müzakirələrə görə və növbəti bazar ertəsi görüşmək ümidi ilə. Sağ olun, salamat qalın.